yenilməzdir dedik. Amma spikerlərimizin mövzusundan inklüziv təhsil dediyimiz və bayaq xanım qeyd etdi ki, burada danışılan fikirlərin hamısını bilirdik. Həlli yollarını bilmək üçün sona qədər oturub, onu dinləyib və situasiyalardan çıxma yollarını özümüz düşünəcəyik. Ekspertlər danışdıqca qarşımıza sinif auditoriyasında qarşılayacağımız problemləri göz önümüzə gətirəcəyik. Mənim xüsusi qayğıya ihtiyacı olan, davranış pozuntusu olan, nitqini düzgün ifadə etməyən şagirdi və yaxud da tələbəm olarsa, mən nə edəcəm? Yadıma düşəcək ki, forumda Şahin müəllim belə bir söz demişdi. Etibar müəllim belə bir söz demişdi. Niyə bunu belə deyirəm? 20 illik pedagojik fəaliyyətimlə və xüsusi qayğıya ihtiyacı olan şagirdlərlə 19 ildir işləyirəm. Qarşıma müxtəlif diaqnozda şagirdlər çıxır. Amma çox böyük uğurlara imza atmışam. Niyə atmışam? Təlimlərdə, forumlarda, bütün webinarlarda sona qədər oturub dinləmişəm. Telefonu kənara qoymuşam, heç şəkil düşünməmişəm. Ancaq orada dinləmişəm. Dinləyəndən sonra analiz etmişəm. Bunu mən tətbiq edə bilərəmmi? Edəcəmsə hansı uğuru əldə edəcəm? O uğurdan yararlanan ailə necə xoşbəxt olacaq? O xoşbəxtliyi görəndə mən necə xoşbəxt olacam? Ümid edirəm biz hamımız xoşbəxt ailələr, xoşbəxt cütlüklər, xoşbəxt müəllim kollektivi və xoşbəxt millətik və belə də davam edəcəyik. Forum sona qədər bizimlə qalan bütün həmkarlarını ürəkdən alqışlayıram mən özüm. Çox sağ olun ki, bizimlə bura qədər qaldınız və özünüzə bu günü hədiyyə etdiniz. Təşəkkür edirəm qazi qardaşlarınıza. Xoş gəldiniz. Təşəkkür edirik. Sonra təşəkkür səhnəyə alırız. Buyurun, xoş gəldiniz və bir daha gözəl bir musiqinizi dinləyək və nələr başlayacaq bu. Sonra sertifikatları şirkətimizdə, koordinatorlarımızda və kütübələrimizdən əldə edəcək. Təşəkkür edirik hər birinizə. Və İstili müəllim, siz heç getməyəsiniz. Musiqimiz gəlsin. Daşqın Baxşəriyevin musiqisi gəlir sonda.